İstəyərdim ki, bizim milletvekillerimizə təqdim olunsun mükafat ilk olarak. Çünkü bütün qanunlar orada qəbul olunur. Bir çox işler parlamentdən başlayır. Ve ona göre de biz böyle düşündük ki, ilk mükafatı milletvekili bizim çok hörmətli xanım deputatımız Qəmirə xanım Paşayevaya verir. Çünkü doğrudan da belki de biraz da benim həmkarlıq, belki de ondan irəli gəldi, belki de ben biraz tərəfkeşlik elədim ve buna göre de beni bağışlayarsınız. Ama tərəfkeşlikdən de uzaq olsun, görəcəyi işlere göre. Çünkü burada biz qeyd eləmişik, buyurun, buyurun Fərid Bey. Ben istedim qeyd edeyim, gənclər arasında vətənpərvərlik ruhunun təbliği, milli qəhrəmanların həyatının ekranlaşdırılması, Milli Məclisdə və Avropa Şurası Parlament Asambleyası uğurlu fəaliyyətinə görə Milletvekili Qəmirə Paşayeva Xəzər Milli Mükafatı ilə. Ama mükafatı ondan da bir cümlə ilə təəssüratını bildirsə daha məqsədli olur. Çox sağ olun. Onlar deyəsən işləmir, yoxsa necə? Bəncə səsimiz yetərli qədər gələcək. İlk öncə hər kəsə təşəkkür eləmək istəyirəm. Bu koordinasiya mərkəzini yaradan təşkilatlara ki, onlar bir araya toplaşaraq belə bir işi həyata keçirirlər. Təbii ki, mükafat almaq hər bir insanı sevindirən bir şeydir. Onu şad edən bir işdir. Amma ən önəmlisi odur ki, bəzən burada Ceyhun müəllim də çox gözəl vurğuladı. Bəzən mükafatlar alanların siyasına baxırsınız, bəzən mükafatlar tərtib edənlərin seçimlərinə baxırsınız. Görürsünüz, çox önəmlidir, çox gözəldir ki, məni mükafatlandıran təşkilatların arasında jurnalistlər olandı. İlk öncə deyirəm, o məni daha çox sevindirir. Çünki jurnalistlərin, mənim ki, uzun müddət münasibəti ortaya qoymaqda, jurnalist təbəqəsi biraz xəsis olur qiymət vermək. Bu adımın atması özümüzə borc bilərik. Və məndən qarşıq gözəl bir söz var. Bunu hamımız bilirik ki, mən onu tək oğlanın olur qayasında bitərdim. Mən hesab edirəm ki, hər bir insan ilk öncə onun üçün çalışır. Və mən arzu edirəm ki, inşallah o gün gəlsin ki, bizim hamımızın ən böyük arzumuz nədir var və mən inanıram uzaqda deyil. Biz torpaqlarımızı işğaldan azad edək. Bu işleri gördüğünüzde göre belə bir mükafatları orada xidmətlərimiz hansısa olsa alabilir. Hamınıza teşekkür ederim. Sağ olun.